Fariz bəy, mən çox istəyərdim ki, biz əslində ki, siz gələcəkdən danışdınız, çox optimist notlarda danışdınız, ümidlərimizi biraz da alovlandırdınız. Mən bir balaca geriyə getmək istəyirəm. Bilmirəm, indi artıq gecikmiş söhbətin mövzusudur ya yox. Amma bu 30 il ərzində, 30 ilin nəticəsində biz Qarabağ torpaqlarını yenidən azad edəndən sonra anladıq ki, bir zamanlar verilmiş qərarlar pillə-pillə, addım-addım bizi qələbəyə aparırmış. Təkcə demək olmaz ki, sırf hərb yolu ilə qazanılmış bir qələbə idi. Bunun içərisində çox ciddi bir siyasət dururdu, dövlət başçısının apardığı bir siyasət dururdu, investisiyalar dururdu və onunla paralel olaraq da həm də hərbi yolla qazandıq biz torpaqlarımızı. Bu işdə sizcə bu prosesin içində rejissorlar biraz boynu bükükdürlərmi? Yəni, Azərbaycan rejissorları, həni, ümumiyyətlə, 44 günlük müharibədə diqqət elədisə, ən adi bir vətəndaş belə elə şeylər paylaşırdı. O dərəcədə təşəbbüs göstərirdik, biz təəccüblənirdik. Yəni, sosial media, medianın gücü də səfərbər oldu hərbiçilərimizlə paralel. Amma sizcə bu 30 il ərzində bizi aparan qələbə yolunda rejissorlarımızın bu işdə bir balaca qatqısı var, yoxsa onlar boynu bükük kənarda gözləyirlər? Mən hesab etmirəm ki, biz qıraqda gözləyirdik. İdeoloji baxımından Azərbaycan kinosu da, ümumiyyətlə, Azərbaycan rejissorları da bu, siz dediyiniz kimi, addım-addım gedən ideologiyanın içində idilər. 2 il bundan öncə biz And İçirəm adlı bir sənətli film çəkirdik. Əlbəttə ki, 2 il öncə heç bizim ağlımıza da gələ bilməzdi ki, mən xatırlayıram ki, Lələtəpədə biz çəkilişlər edəndə mən uzaq Araz qırağı kəndlərə baxırdım və fikirləşirdim ki, görən bu bir vaxtlar buradan çıxdığımız yerlərə biz nə vaxtsa qayıda biləcəyikmi. Və əlbəttə, edəcəyimiz filmlər də ilk növbədə Azərbaycan vətəndaşını mübariz olmağa və öz torpaqlarını, belə deyək, lazım gəldikdə, cənab prezident həmişə qeyd edir ki, lazım gəldikdə biz silah vasitəsilə, ordu vasitəsilə bunu həll edəcəyik. Və bu ideologiya əlbəttə ki, gedirdi. Və əlbəttə, bir nüans da var idi ki, biz torpaqları işğal olunmuş bir ölkənin vətəndaşları idik. Bəli, və bu, belə deyək, alnımıza yazılmış bu ləkəni pozmalı idik və bu yöndə də hansısa pafoslu filmlərin istehsalı ilə məşğul olmaq müəllif olaraq bizim öhdəmizə düşürdü və bunun öhdəsindən gəlmək heç də asan deyildi. Amma bundan da istifadə olunaraq mən hesab edirəm ki, son illərdə yetərincə keyfiyyətli audiovizual məhsullar istehsal olunmuşdu ki, və bunlar da bugünkü vətəndaşların, belə deyək, bugünkü ordunun, bugünkü Azərbaycan vətəndaşlarının tərbiyə olunmasında böyük rol oynamış. Yəni, rejissorlarımızın çəkdiyi filmlərin hədəfi dünyada Azərbaycanın həqiqətlərini çatdırmaq olsa da, o həqiqətləri tam çatdıra bilməsələr də digər bir missiyaları olan Azərbaycanda böyümüş o yeni nəslin, ordunun düşüncəsində artıq o inqilabı yaratmışlar. Yəni, damla-damla bizim tamaşaçımız baxıb, içində o qəhəri, qəzəbi, nifrəti, kini böyütdükcə, yəni rejissorlar onlarda onu böyütdükcə, onlar onu hərb meydanda göstərdilər. Dünyaya səsimizi hələ çatdıra bilməsək. Mən elementar olaraq Dolu filmindən bir misal çəkmək istəyirəm. Xatırlayırsınızsa, final səhnəsində bizim qəhrəmanımız istiqaməti götürür həmən işğaldan olan torpaqlara ki, yəni biz bu yerlərə yenidən qayıdacaq. Və zaman göstərdi ki, biz əslində düz yolda olmuşuq və bizim ideologiyamız düz yolda olub və biz bu yerlərə yenidən qayıtmışıq, biz bu yerləri yenidən bərpa edəcəyik və bunların daimi sakinləri kimi burada yaşamağı, davamlı olaraq yaşamağı özümüzə, belə deyək də, məqsəd qoymuşuq. Və bunu da bu günləri biz reallaşdırmışıq və qalır artıq bunları, əlbəttə, bizim öhdəmizə yenidən böyük işlər düşür ki, qalır bu yöndə yeni filmlər çəkmək. Ümumiyyətlə, müharibə tarixlərinə baxsaq, ən yaxşı filmlər həmişə müharibədən sonra çəkilir. Çünki bizim hal-hazırda bir layihəmiz var. Biz Azərbaycan ordusunun getdiyi o günbəgün, anbaan anları xronoloji olaraq çəkirik. Sağ olsun, Müdafiə Nazirliyi bunun üçün bizə şərait yaradıb və biz hər bir əsgəri, hər bir zabiti, hər bir gizli çəkdikcə bu 44 gün ərzində hansı yolu keçdiyimizi görmüşük. Çünki şəxsən mənim üçün bu 44 gün bir günü idi. Çünki bu günlər uzanırdı və biz xatırlayıram ki, Şuşaya qədər olan yolu hamı istiqamət olaraq Şuşanı göstərirdi və gecə yox idi, gündüz yox idi. Biz bütün işlərimizi atıb gözləyirdik ki, hansı istiqamətdə ordu irəliləyir və son nəticə olaraq biz hara qədər gedib çıxacaq. Və əlbəttə ki, bütün bu əhvalatları da döyüşlərdə birbaşa iştirak etmiş, qeyd etdiyim kimi zabit əsgər heyətindən aldıqda
əslində bu 44 günün nə qədər sürətli olduğu ilə yanaşı, nə qədər əzəmətli olduğu, hansı bizim ordumuzun hansı döyüş yolunu keçdiyini görürük. Əlbəttə ki, bu əhvalatların özü gələcək Azərbaycan bədii kinosunda da öz əksini tapacaq. Yəni bu materialların əsasında, bu tarixi materialların əsasında artıq ssenari müəllifləri yeni ssenarilər işləyəcəklər və əlbəttə ki, bunun özü də bir zaman aparır. Çünki materialların biz artıq 4 aydan artıq bir müddətdə ki, gündəlik olaraq bu materialların çəkilməsi ilə məşğul oluruq. Və əlbəttə ilin sonuna biz planlayırıq ki, bunlar sənətli film halında tamaşaçılara təqdim olunacaq ki, tamaşaçılar öz qəhrəmanlarını tanısınlar. Və gələcəkdə isə bu əhvalatlar əsasında biz bədii filmləri, eyni zamanda bu seriallarının istehsalını planlaşdırırıq. Əslində sizə bir həqiqəti də deyim, hal-hazırda bütün tamaşaçıların gözü sizdədir. Yəni filmlərdədir ki, görə obrazı ifadə edəcək. Bəli, necə təqdim edəcəklər, necə çəkəcəklər. Olduğu kimi bizə yaşadılan o qürur hissini, sevinci ondan da bəlkə də yüksək formada bizə çatdıra biləcək bu filmlər yoxsa yox. Ona görə sizin işiniz həqiqətən də bir qədər məsuliyyətlidir. Düşünmürəm ki, yəni sırf tamaşaçılar münsif kimi oturub baxırlar ki, yəni müqayisə edəcək. Sadəcə onların içində demək istədikləri, görmək istədikləri o bir intizar var ki, bu yaşadığımızı köçürdün ekrana. Biz ona bir kənardan da baxaq. Bunun həsrəti var, nəinki münsif kimi. Mənə elə gəlir ki, ilin sonuna qədər tamaşaçılar görmək istədiklərinin əksəriyyətini sənətli film olaraq görəcəklər və yaxın bir neçə il ərzində isə artıq bunlar bədii kinoda öz əksini tapacaq. Ümumiyyətlə, onları qeyd edim ki, artıq bu yöndə də işlər gedir. Yəni, Azərbaycan Film Studiyasında, eyni zamanda Mədəniyyət Nazirliyində hal-hazırda, məsəl üçün, müharibə dövründə trendə düşmüş insanlar var idi. Müxtəlif, yəni bu həm xidmətdə olan zabit gizirlərimiz idi, həm arxa cəhbədə olan insanlar idi. Bununla bağlı biz Bakı Media Mərkəzi ilə bir yerdə rejissor Orman Əliyev bu filmi çəkir. Biz adında bir layihə eləyirik. Burada 44-ə yaxın Azərbaycanlının əhvalatları bir yerə toplanılıb. Onu deyim ki, İctimai Televiziyanda əməkdaşları bu trendə düşən videolar sırasında. Ümumiyyətlə, İctimai Televiziya hər zaman dəstək olunmayan bəli filmləri çəkilişində. Yəni, bu filmin artıq çəkilişləri bitib, hal-hazırda post-production mərhələsindədir. Hal-hazırda Heydər oturub bu bayram günlərində montajla məşğuldur. Eyni zamanda elə Bakı Media ilə bir yerdə Sənlamə Film Studiyası 44 günlük müharibə ilə bağlı, Azərbaycan ordusunun Şuşa zəfəri ilə bağlı bir filmin istehsalını davam elətdirir. Artıq Şuşa çəkilişləri bitib, bu filmin özündə çox eksklusiv materiallar olacaq, çünki çəkiliş qrupu Azərbaycan ordusundan bir neçə gün sonra Şuşaya daxil olmuş və bəlkə də Şuşada peyda olmuş ilk çəkiliş qrupudur. Yəni, bu filmin özü də yetərincə tamaşaçılar üçün maraqlı olacaq. Eyni zamanda bildirdiyim kimi, 5 sənətli film üzərində də işlər gedir. Burada Azərbaycan ordusunun bütöv qoşun növlərinin müharibədə göstərdiyi fəaliyyətləri öz əksini tapacaq ki, bunda artıq, belə deyək, 40%-a yaxın artıq çəkilişləri biz bitirmişik və hesab edirəm ki, noyabrda tamaşaçılarımız çox eksklüziv, bilmədikləri bəzi, hətta bəzi materiallarla tanış olacaq. Gözəl xəbərlərsiniz, cəmaat Şuşaya gedə bilmir, siz həm gedirsiniz, həm də artıq çəkirsiniz. Sizi daha da. Mən hesab edirəm ki, Şuşaya getmək hər birimizə tezliklə nəsib olacaq və əlbəttə ki, biraz səbirli olmalıyıq ki, ərazilər minalardan təmizlənsin. Növbəli şəkildə. Növbəli şəkildə bu gözəllikləri görmək hər kəsə nəsib olacaq.